Mağazamızda kamin qapısı da satışdadır. Kamin qapımızın ölçüsü 63,5 eni, 53,5 hündürlüyüdür. Bu qapımızın üzərindəki olan şüşə yüksək istiyə davamlı şüşədir. Almaniyanın Scott Robox firmasının yüksək o davamlı şüşəsidir. Kimə lazımdırsa bu qapıdan aşağıda əlaqə nömrəmiz qeyd olunub. Kamin tikilməyibsə, yəni tikiləcəksə, yəni bu ölçünü nəzərə almağınız məsləhət olunur. Ölçüsü eni 63,5, hündürlüyü isə 53,5-dır. Mağazamızda həmçinin bu cür kamin təmizlik dəstləri də var, süpürgəsi, xəkandası, maşası, hər bir şeyi. Mağazamız Saray qəsəbəsində yerləşir. Saray Sumqayıt körpüsünün yaxınlığında taxta bazarın içərisindəyik. Kimə lazımdırsa əlaqə saxlaya və ya WhatsApp-a yazıb öz sifarişini verə bilər.